Herkese selam. Bugün size işlettiğim parfümler hakkında bir neyse video çekeceğim kızlar. Her gün növbeyle birini size təqdim edeceğim. Deməli, bugünkü mövzumuz nədir? Ucuz ətirlər. Hər iki firmanın, həm Faberlic'in, həm Erflame'in ucuz ətirləri hansılardır? Hal-hazırda işlettiğim və stokladığım bütün ətirləri görürsünüz. Ətirlər və bədən spreyləri də var içərisində. Amma indi mən bunları yığışdıracağım və mövzumuza aid olan ətirləri saxlayacağım və məndə olmayan ətirlərdə kataloglar görürsünüz. Oradan sizə təqdim eləyəcəm. Bəli, ucuz ətirlər dedikdə mənim əlimdə olan ətirlər bunlardır. Bunların içində ən çox sevdiyimi təqdim etməyimi istəsəz, onda bu ətri seçərdim. Bu artıq neçə vaxtı bitib, amma bu videonun çəkilməyini gözləyirdi qızlar. Bu formada 3 ədəddir. Endirimlə gələndə 7 mat 50 qəpiyə gəlir kataloq qiyməti ilə və qalıcılığına söhbət yoxdur. Heç olmasa bir sutka qalır paltarda. Çox gözəl qoxusu var. Çoxdan da endirimə düşmür, düşsə götürəcəm mütləq. Ətri izah eləyəmirdim. Şirinliyi yoxdur, sadəcə təravətli, meyvəli qoxudur. Çox xoşuma gəlir bu ətir. Bu üç formada da dediyim kimi, sarı rəngini istifadə etməmişəm, bir dəfə risk eləyib götürəcəm onu. Amma kimsə sizin aranızda istifadə edibsə bunun sarısını, onda zəhmət olmasa məlumat verərdi. Mənə əsas məlumat lazımdır ki, şirin olması nədir. Bir də var bənövşə rəngində, onun ətri xoşuma gəlmədi. Deməli, bu ətir artıq gedir zibilə. Çünki bir aydan artıqdır ki, bu videonun çəkilməsini gözləyirdi. Qızlar, videoları çox gec-gec çəkirəm. Çünki məktəb başlayıb, bir uşağım məktəbə hazırlığa gedir, məktəbə qədər hazırlığa, bir oğlum da 3-cü sinifə gedir və dərslər həqiqətən məni yorur. Axşamda ancaq vaxt elədikdə video çəkə bilirəm. Ona görə zəhmət olmasa kanalıma dəstək olun ki, reyting düşməsin aşağı. Çünki 5000, 10000 baxış olan videoda cəmi 200 like olur, bu da çox azdır. Kommentlər heç demirəm, 50-dən çox komment gəlmir. Çox xahiş edirəm. Hər kəs heç olmasa, yazmağa belə imkanınız yoxdursa, bir ədəd smiley belə qoysaz mənə bəs edir. Yazan əlləriniz var olsun. Bilirəm ki, o qədər xanımlarımız var ki, mənə dəstək olmaq üçün 2-3 ədəd hətta komment yazırlar. Hansısa bir məhsul haqqında sual verirəmsə, hər kəs bildiyi qədərinə yazır. Təşəkkür edirəm bütün xanımlara dəstək olduğunuz üçün var olasınız. Deməli, davam edirik. Faberlic-dən başladım, onda Faberlic-lə davam edeyim qızlar. Bu ətirlər Faberlic-in ən üstün cəhətlərindən biridir. Deməli, bahalı ətirləri həm 30 milli belə ucuz buraxılış deyərdim bunlara. Çünki necə deyim, dizaynə pul vermədiyi üçün, yəni sadə bir şüşə və plastik qapaqla idarə etdiyi üçün ətir ucuz gəlir. Bu, Faberlic-in üstün cəhətidir. Bizə şüşə lazım deyil, görünüş gözəlliyi lazım deyil. İçindəki mayenin keyfiyyəti lazımdır xanımlarımıza. Və bunu Faberlic düşünüb, təşəkkürlər Faberlic-ə. Bir 30 millisi var bütün ətirlər deməzdim, amma bir 60% ətirlərim var belə 30 millisi və 15 millisi var. Deməli, 30 millilər kataloq qiyməti ilə 15 manatlıq sifariş yerləşdirdikdə hər kataloqda hansısa ətirlər təqdim olunur aksiyada. Bir ətri 9 manata kataloq qiymətinə götürmək olur. Həqiqətən çox gözəldir. Bu adını deyə bilməyəcəm. Promenaj dedilər mənə, nə dedilər bilmirəm. Bu ətir 24 manata gəlir haradasa. Amma mən götürdüm 9 manata kataloq qiyməti ilə, təbii ki 20% endirimim vardı. 7 manat neçəsə qəpiyə. Beauty Cafe həmsinin.
Və belə əlim kremlidir, üzürü hesab edən qapağda izlər qoyacaq. Belə 15 milli ətirlər isə səhv eləmirəmsə 6 manat idi. Səhv eləmirəmsə 6 manat katalog qiymətinə gəlir. O da aksiyanandı. 15 manatlıq sifariş yerləşdirdikdə bir ətiri 6 manata götürmək olur. 20% endirimlə də qızlar çox ucuzuna gəlir. Və beləliklə ətirləri ucuz qiymətə sınaqdan keçirmək olur. Renatanın da belə mini formatları var. Belə yoxdur, səhv eləmirəmsə. Amma 30 milli var. Yəni 9 manata heç nə vermirlər qızlar. Amma belə gözəl ətirlər götürmək olur. Renata o var idi. Bahalı ətirlərdən sonra yadımda deyil hansılar vardı qızlar. Amma çox istəyərdim ki, purtujur ətirində belə çıxartsaydılar yaxşı olardı. Mənim o ətirdən xoşum gəlir. Sadəcə qalıcılığın az olmasına görə mən o qədər qiymət vermək istəmirəm həmin ətirə. Ətirlər haqqında nə deyə bilərəm? Promenaj indi aktiv istifadə etdiyim ətirlərdən biridir. İlk vurduğumda birinci qoxu mənim xoşuma gəlmir. Amma açıldıqdan çox sevirəm bu ətiri. Ona görə necə deyim, çox belə pis təsir eləməsin o ilk qoxu mənə deyə biraz uzaqdan vururam və şleflər açıldıqca daha gözəl hiss eləyirəm mən onu. Haradasa 15 günə yaxındır ki, istifadə edirəm. Artıq yarısıdır. Qoxu xoşuma gəlir. Çox qəribə bir qoxudur. Qızlar, mən ətirlər çox belə professional təqdim eləyə bilmirəm. Sadəcə hiss elədiklərimi deyəcəm sizə. Bəlkə başqa adam nəsə başqa bir şey hiss eləyər. Yəni, ümidvaram nəsə məlumat çatdıra biləcəm sizə. Sverja ətirdir və çiçəkli qoxusu var. Bilmirəm o başdakı qoxu nədir. O xoşuma gəlmir. Bir 5 dəqiqə kimi. Amma sonram ətir çox qəşəngdir. Qalıcılıq Faberlic-in ətirlərində, qızlar indi məni qınayacaqlar 100%. Faberlic-in ətirlərində çox qalıcılıq yoxdur. İndi bir neçə ətri çıxmaq şərti ilə hamısına aid eləməyək 90%-ində, amma qalıcılıq azdır. Qalıcı olan ətirlərdə, məsələn, Renatanı, qırmızı Renatanı, klassiki deyə bilərəm ki, yaxşı qalıcılıq var. Yudaşkinlərin qoxusu mənim xoşuma gəlməsə də, qalıcılıq superdir onlarda. Sonra qalıcı olan ətirlərdən bu indi təqdim elədim qızlar. Ucuz olmağına baxmayaraq çox qəşəng qalıcılığı var. Yəni, bütün ətirlərə şamil eləməyim qalıcılıqları. Amma 90% ətirlərdə haradasa qalıcılıq çox azdır. Belə. Amma təbii ki, 30 millisini almaq sərf eləyir qızlar. Alırsınız, xoşunuza gəlir qalıcılığı, ətiri, ondan sonra böyük həcmli alırsınız. Beauty Cafe isə mənim çox xoşuma gəlmədi. Qəribə qoxusu var. Amma təbii ki, götürmüşəmsə istifadə edəcəm. Sonra Faberlic-dən nə var idi və yeni kəşf etdiyim ətir. Qızlar, bu ətir mənim xoşuma gəldi. Qalıcılıq haradasa bir gündür. Amma şirin ətirləri mən sevmirəm qəti surətdə. Bir Miss Giordani orada Miss Giordani çıxmaq şərti ilə ki, Miss Giordani'nin də qoxusunda azacıq şirinlik var idi. Ümumiyyətlə, şirin ətirlər sevmirəm. Amma bu başqa bir aləmdir. Yəni, çox sevdim bu ətiri mən. Düzə, mən bunu tərifləyəndə kommentlərdə qızlar yazdılar ki, şirin çay kimi qoxusu var. Təbii ki, zövqlər müxtəlifdir. Mən demirəm ki, mənim xoşuma gələn ətirləri hər kəs bəyənəsə xeyr. Zövqlər müxtəlifdir. Hər kəsin zövqünə və necə deyim, sayğı duyuram bütün sözlərinizə. Təbii ki, insanlar fərqlidir. Çox gözəldir. Azacıq şirinci qoxusu var, amma çiçəklərin qoxusu məni heyran elədi. Həqiqətən, bu ətiri nə vaxtsa endirmə düşdüyü də bütün böyük həcmini götürəcəm. Xoşuma gəldi, yəni. Qaldı Faberlic-dən bir ədəd bu bədən üçün mist və yaxud sprey. Bunları çıxardırlar heyf olsun ki, qatalıqdan. Niyə şirkətlər
sevilən məhsullar qatalıqdan çıxarılır. O, bilmirəm mən. Amma bunu xoşuma gəlmişdi. Mənim sitruslu gözəl qoxusu var. Bədən spreylərinin heç biri qalıcı deyil qızlar. Sadəcə bir saada qədər hər iki firmadan bədən spreyim var. Bir saada qədər qoxunu hiss edirsiniz, sonra hiss eləmirsiniz. Amma bunun özəlliyi nə idi? Bundan fərqli olaraq bədəni nəmləndirirdi. Əsasən yayda istifadə edirəm. Artıq 2 yaydır ki istifadə edirəm qızda. 1-2 dəfə vurduqda bəs eləyirdi. Mənə bədənə vurduqda dərini nəmləndirirdi. Bu da mən xoşuma gəlirdi. Çünki quru dərlərin nəmlənmə ehtiyacı var. Bu öz missiyasını yerinə yetirirdi. Belə deyim. Xoşuma gəlirdi. İndirmə düşdüyüdə yəqin ki outletdə götürəcəm. Səhv eləmirəmsə bu kataloqda var idi outletdə. Sonra Faberlic-in ətirləri qurtardı. Keçək. Burada bir ədəd cəmi Avon'dan ətirim var. Today. Bunu bilmirəm neçənci əsrdə vurmuşam. Yəqin ki bir 2-3 il bundan qabaq vurmuşam. Bunun ətiri mənə çox ağır gəlir. Amma sizə deyim ki bir 15 il bundan qabaq ki Today yeni çıxmışdı. Onda mən bunun böyük həcmlisindən, yəni 50 millisindən 3-4 ədəd bitirmişdim. O qədər sevirdim bu ətiri. Təbii ki, yaş artdıqca zövq dəyişir. Ona görə indi gördüyünüz kimi bunu da yarısı niyə işlənib. Mənim oğlum ətirləri sevir. Necə sevir? Üstünə vurmağı yox, havaya vurmağı sevir. Güzgünün qabağında qalır və hər əlinə keçdiyi də hansısa ətirləri vurur havaya, qoyur yerinə çıxır gedir. Bu paradaysı mən sevə-sevə saxlayırdım. Onu da o qutarıb. Sonra Eklat Weekend-i də sağ olsun. O da qutarıb. Allah canı sağ eləsin. Kiminsə uşağında belə bir adət varsa yazın zəhmət olmasa komentdə. Nəysə, canı sağ olsun. Amma belə yəni Today-in ətrini mən 100 metrədən hiss eləyib tanıya bilərəm ki, Today-in ətridir. Açılmış qoxusu xoşuma gəlir. Sadəcə o vurduqda ki, necə deyim, tünd qoxu ki, buruna gəlir və boğur insan, o xoşuma gəlmir. Amma necə bu ətirdən böyük flakonları mən işlədirdim, o da indi məni qorxudur hətta. Keçək Oriflame-in ətirlərinə. Hə, onu da deyim ki, Avon'da da belə bir məsələ var ki, bütün bahalı ətirlərində, ucuz ətirlərində belə formatda olanı var. Bu 15 milli olmalı, 10 milli. Deməli, 10 milli belə spreyləndir. 9 milli isə, ya bilməm, 8 milli isə şarkavoydu. Yəni, bədənə sürtmək olur, sprey kimi deyil. Onlar daha ucuz idi mən sifariş vuranda. Avon ətirləri ümumiyyətlə xoşuma gəlmir. Çoxsu bir dənə lak ətiri, sarı lak ətiri xoşuma gəlmişdi. Nə vaxtsa alacam ondan. Bir də Incandescent mavi olanı var idi. Onu da mənim rəfiqam almışdı özü üçün. Onu da çox xoşuma gəlmişdi. Yəni, iki ətir çıxmaq şərti ilə o bir ətirləri sevmirəm. Hamısının tərkibində hansısa bir not var ki, bir-birinə bağlayır və qoxunu hiss etdiyi də hətta mən bilirəm ki, bu Avon'un ətiridir. Qoxu mənim üçün hər şeydir. Ətir mənim üçün gözəllikdir. Dünyanın dünyaya baxışdır. Yəni, ətirləri mən çox sevirəm. Nə qədər tərifləsəm də bilin ki, mən o ətiri necə bağlayam, o ətiri necə sevirəm. Hətta o sevdiyim ətirləri kataloqdan çıxartdıqda belə inanırsınız, mən çox pis oluram. Özümə gələ bilmirəm. Niyə o ətir çıxdı? Məsələn, Divine-in köhnəsini mən hətta trend yolda da axtardım, amma çox baha gəldiyinə görə götürə bilmədim. Haradasa 32 manata hələ bura gəlişi idi. Amma biz onu məsələn 23 manata götürə bilirdik. O qiyməti qıyıb verə bilmədiyimə görə götürə bilmədim. Daha ucuzu yox idi çünki. Belə. Sonra keçək Oriflame-in ətirlərinə. Oriflame indi deyəcək ki, Faberlic işçiləri, Avon işçiləri hər dəfə mənimlə necə deyim,
pis deyirlər mənim danışığımı ki, niyə şirkətləri pis deyirsiniz, Oriflame tərifləyirsiniz, qrup yığırsınız. Xeyr qızlar, mən əvvəl qrupla işləyirdimsə, indi heç bir şirkətdə qrupla işləmirəm, tək halda işləyirəm. Oriflame-də mənim 18% qrupum dağıldı və indi 2-3 nəfər o da mənim əzizlərimdir. Yəni qrup kimi yox, sadəcə ailə kimi. Kimə nə lazımdırsa, məsələn, onları sifariş eləyirlər. Yəni qrupum yoxdur. Sadəcə necə deyim, hiss etdiklərimi deyirəm. Mən Oriflame mənim ailə şirkətim deyil. Mənim yaxınımın şirkəti deyil. Oriflame hər kəsindir və onun ətirlərini sevdiyim üçün, onun ətirlərini dəyər verdiyim üçün, dəyərli olduğu üçün, keyfiyyətli olduğu üçün mən onları tərifləyirəm. Gördüyünüz kimi hamısını da tərifləmirəm. İndi görəcəksiniz hansılar tərifləməyəcəm. Təbii ki, xanımlarımızın çoxu bilir ki, mən boş yerə hansısa bir məhsulu tərifləmirəm ki, siz ona pul verəsiniz. Nəysə, nəfəsim kəsildi danışmadan, artıq 16-cı dəqiqəyə keçirik. Deməli, Juice ətirlərini götürmüşdüm. Yaşıl, Juice Jade budur. Bir də mavisi. Rus bilmirəm nə idi, o yadımda deyil. Deməli, mavi kişi qoxusuna yaxın qoxudur. Bunu mənim uşaqlarım işlədir. İkisi də oğlandı. Bəli. Vurduqda hətta kişi ətirinə bənzərliyi var. Demirəm, məsələn, kişi ətirinə bənzər deməzdim. Kişi ətiri kimi var məndə, Valkyria. Bu kişi qoxusudur. Yəni, vurmaq olar bəli, amma mən sevmirəm ki, məndən kişi qoxusu gəlsin. Juice isə həm kişilər, həm qadınlar üçün. Yəni unisex ətir deyərdim mən buna. Bunu uşaqlarıma vermişəm. Düzdür, birinci vurmurdular ki, qadın ətiridir. Onlar da başa düşür ki, bu qadın ətiridir. Amma sonra qoxusunu iynədikdən sonra başa düşdülər ki, yox, kişi ətirinə yaxınlığı var. İndi sevə-sevə işlədirlər. İnsanı boğmur. Məsələn, kişi ətiri mən onların üstünə vuranda onlar boğulurdular. Belə deyim. Çünki kişi ətirləri bildiyimiz kimi biraz tünd olur. Amma bu açıq ətirli. Belə deyərdim ki, uşaq ətiridir həqiqətən. Yəni 6 yaşından sonra uşaqların üstünə sevə-sevə vurmaq olar. Belə. Amma mən vura bilmərəm. Çünki kişi ətirini üstümə vurmağa sevmirəm mən. Amma Juice Jade çox bahalı səslənən bir ətirdir. Baxmayaraq ki, 13 manata götürmək olur kataloq qiyməti ilə, hətta 23% endiriminiz varsa daha ucuz götürmək olur. Ətiri təsəvvür eləyə bilməyəcəm, çünki nə çiçəyi deyil, nə ədviyəli deyil. Çox gözəl, sakit qoxusu var, amma vurduqdan sonra ədviyəli qoxuya çevrilir. Qalıcılığı da pis deyil qızlar. Hardasa bir günə yaxın qalır. Baxmayaraq ki, ucuz ətirdir. Çox sevdim mən bu ətiri. Əgər kataloqdan çıxarılsa və məndə bitsə, mən onu götürəcəm. Outletdən də olmuş olsa götürəcəm. Stoklayacağım ətirlər siyahısındadır. Sonra nəsli kəsilmiş ətirlərimdən deyim sizə. Paradise Amazing. Niyə çıxarırsınız axı bu ətri? Necə gözəl ətridir bu. 30 manata gəldi kataloq qiymətindən. Parfüm suydu. Qalıcılıq çox gözəl idi. Baxmayaraq ki, ətir açıq ətirlərdəndir. Amma qalıcılıq necə gözəl idi. Heyf. Çox heyf. Bir damcı saxlamışam. Bunu indi mən yığışdıracağam ki, uşağın əlinə keçməsin. Çox sevirdim bu ətri. Niyə çıxarırsınız axı bu gözəl ətirləri? Eclat Weekend. Qızlar, bu ətir mənim çox xoşuma gəlir. Amma kimsə vurduqda. Bunun da ilk səsləndiyi qoxu xoşuma gəlmir mənim. Hardasa bir 5 dəqiqə sonra artıq o şleyfli ətri mən çox sevirəm. Kimsə vurduqda ürəyim gedir. Sadəcə o ilk qoxu xoşuma gəlmədiyinə görə risk eləyib böyüyünü götürmədim özümə. Elə balaca qaldı məndə. Bu da azacıq bir şey qalıb. Amma qoxu qalıcıdır, gözəldir. Necə deyim, bahalı səslənən bir qoxudur. Yəni 32 manata kataloq qiyməti ilə gəlir. Amma
Məsələn, mən qiymətin bilməsəydim 60 manatlıq, 90 manatlıq ətir deyərdim buna. Çox gözəl qalıcılığı və qoxusu var. Sadəcə, dediyim kimi, ətir mənim üçün hər şeydir. Mənim üçün ətir ideal olmalıdır. Və o ilk qoxu xoşuma gəlmədiyinə görə ki, hansısa bir çiçəyin ətri xoşuma gəlmədi. Mənim ona görə böyük həcmlisini almadım mən. Bu o demək deyil ki, pis ətirdir, yəni onu başa salmaq istəyirəm sizə. Love Potion Secret. Bunu keçən il mən vura bilmədim qızlar. Keçən il vura bilmədim. Bir il ərzində mənim zövqüm dəyişib. Bu gün vurmuşam və aşiq oldum bu ətirə. Bu il mənim favori ətirlərimdən biri olacaq. Biraz şirinlik var tərkibində, çox yox, biraz meyvəli qoxusu var və çiyələyi de bilmirəm ya. Çiyələyin bəli. Bir də şokoladın biraz qoxusu gəlir. Qış üçün, soyuq aylar üçün, qalın paltar üçün ideal bir ətirdir. Qalıcılığı çox gözəldir və kim bilmirsə bunun flakonu necədir? Mən onu kataloqda sizə göstərəcəm. Qızlar, bir evin yaraşığı da o flakon necə gözəldir. Ola bilsin ki, bu kataloq götürəcəm. Yeni kataloqda çünki endirim də gələcək. Və Fossiz ətiri stokladığım ətirlər siyahısında idi. Bunu hansısa aksiyadan hədiyyə götürmüşdüm. Almamışam qızlar. Fossizin bu klassik idi. Mənim bir rəfiqəm var, bunun aşiqidir. İndi mən onu pis səsəm, həmişə mənə deyir ki, öz divanını, Miss Jordanını yaxşı tərifləyirsən yaxşı kimi, mənim possesimi heç vaxt təqdim eləmirsən. Çünki posses mənim sevimli ətirlərim siyahısında deyil. Bunu vurmaq lazımdır, çünki burada hiss eləmədim. Bəli, bunda ilk qoxu mənim xoşuma gəlmir. 5 dəqiqədən sonra mən sizə deyə bilərəm ancaq bunu. Qəribə qoxusu var. Amma biləm ki, proses qalıcıdır. Bunu saxlamışam qışa. Ola bilsin, zövqüm dəyişər. Love Potion Secret kimi bəlkə ki, gələn il bunu mən sevərəm. Amma bu ilki ətirlər siyahısına aid deyil. Yox, qəribədir qoxusu. Necə deyim, sizə tərif eləyə bilməyəcəyim bir qoxudur. Yəni gül çiçəyi mən hiss eləmirəm. Amma açıldığı zaman xoşdur. Nəysə, bugünlük, yox, bugünlük nə idi? Fikrim dağıldı. Deməli, mən olanları sizə belə təqdim elədim. Amma kataloqdan da qısa-qısa təqdim eləyəcəm sizə ucuz ətirlər. Məsələn, Alatao-nu mən sizə göstərə bilərəm. Ucuz ətirlər siyahısında 18 manata hit satışdadır. 50 millik ətirdir. Hətta 55 millidir qızlar. Yəni, ətirləri mən qoxularını bilmirəm. Sadəcə təqdim eləmək istəyirəm sizə ki, hansı qiymətə, yəni ucuz qiymətə hansı ətirləri götürmək olar. Düzdür, bu kataloq artıq bu gün qurtarır. Sadəcə məndə 15-ci kataloq olmadığı üçün belə təqdim eləyəcəm sizə. Yadınızda qalsın, növbəti kataloqlarda götürə bilərsiniz. Baxın, 15 milli ətirlər belə flakonlardadır. Pandor, Incognito, Donna Felice, sonra bu bilmirəm adı necə oxunur. Nəysə. Yəni, normalda 9,89-u, amma aksiya ilə gələndə qızlar 6 manata götürmək olur. Götürüb sınaqdan keçirə bilərsiniz. Sonra belə 12 manat olan ətirləri var Faberlic-in. Qoxularını bilmirəm. Sonra Aramaniyalar var. Aramaniyada mən istifadə eləmişəm. Deməli, ağ çay olanı istifadə eləmişəm. Bergamot olanı istifadə eləmişəm. Amma nə vaxtsa bir almalısın götürəcəm bunu. Bir də mango olsun. Mangonun qoxusu mənim çox xoşuma gəlir. Ona görə risk eləyib götürəcəm. Amma almanı qızlar çox tərifləyirlər. Qalıcılıq çox deyil. 4-5 saat, bəlkə 6-7 saat kimdəsə qalıcılıq olar. Amma qoxu monoton qoxudur. Məsələn, alma yazılıbsa üstünə siz ondan çiçək ətri gözləməyin. Sadəcə tək almanın ətrini gözləyin.
Monoton ətirlər şleyfsiz ətirlərdir. Yəni, məsələn, mangonun ətri mənə çox maraqlıdır. Və mənim sevdiyim dəst bir bu xoşuma gəlmədi. 15 manat yazmağına baxmayın. Kataloqda elə olur ki, 7 manat 50 qəpiyə gəlir. Deməli, məndə olan ətri budur. Bir dəfə də sarısın olanı götürəcəm. Qızlar, kim istifadə edibsə bu ətri mənə təsəvvür eləyin. Sonra burada var, bunun adı nə idi? Aura. Aura 18 manata da gəlir. Qoxuları bilmirəm. Sadəcə qiymətləri deyirəm ki, fikrinizdə olsun ki, ucuz gəlirlər. Keçirik Ariflim ətirlərinə, ucuz ətirlərinə. Deməli, Darit Uşayın var. Bunun qoxusu yadımdan çıxıb, amma mənə xoş gəlmişdi. Yəni, belə çox ucuz ətir kimi səslənmirdi. Bəli, La Poche'un sekreti mən sizə təqdim edim. Ucuz ətir deyil, bahalı ətirlər siyahısındadır. Qalıcılığı, görünüşü, gözəlliyi, yəni çox gözəldir. Məndə balacası vardı, sizə dedim ki, görünüşü bir evin gözəlliyidir. Yəni, baxın necə gözəldir, qızlar çox gözəl görsənir bu. Çox güman ki, özümə götürəcəm. Və sonuncu olaraq, səhv eləmirəmsə, bundan ayına ucuz ətir yoxdur. Juice kolleksiyası, sizə göstərdim iki ətirini, rozvu olan da var. Bu, səhv eləmirəmsə, gül ətirlidir. Və Women's Collection təqdim edə bilərəm ki, 19 deməyək, çünki 2 ətir, böyük ətirlə 21 manatdan gəlir. 21-16 manat arasında çıxır kataloqda. Qalıcılıq yaxşıdır, deməzim, çox azdır, bir günə yaxın qalıcılığı var. Qoxuları gözəldir, kim ki, məsələn, Yasəmən sevirsə, sonra burada gül buketi var, piyon var, sonra mimozanın ətri çox xoşuma gəlir mənim, məsələn. Monoton deməzdim, amma ucuz və keyfiyyətli ətirlər deyim. Və Juice kolleksiyası da 15.90-a, 13.90-a gələn vaxtı da olur. Qalıcılığı mənim çox xoşuma gəldi və bu qədər, qızlar. Çox danışdım, 27 dəqiqəni keçdi. Kim ki, axıra qədər baxdısa, plus işarətini qoymağı unutmayaq, like düyməsini basaq. Hələlik!